ana yurdum vətənim Azərbaycandır bura. 7-8 tikədir, amma bir ustandır bura. Güney Azərbaycanlı komediya ustası Maziyar Şəkuri saxlanılıb. Buna səbəb onun səsləndirdiyi Azərbaycan şeirini sosial mediada paylaşması olub. Həmin şeiri təqdim edirik. Dünyanın Türkiyəni birlikdə nigahbandı bura. Biz şəhid vermiş o xiddəmizi saxlamağa. Bilirsən düşməninin qanının axıdandı bura. Bakıda az yaşlılara dilənciliyə sövq edən qadın məsuliyyətə cəlb edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə Bakı şəhər Baş Polis İdarəsinin yetkinlik yaşına çatmayanlarla profilaktik işin təşkili bölməsi, Bakı metropolitenində polis şöbəsinin əməkdaşları ilə birgə keçirilən tədbirlərlə Bakı metro stansiyalarında 4 az yaşlını dilənciliyə sövq edən 1984-cü il təvəllüdlü şəxs saxlanılıb. Həmin şəxsə öz qohumlarının övladlarını dilənciliyə sövq etdiyinə görə barəsində inzibati xətalar məcəlləsinin 523.2-ci maddəsi ilə inzibati xəta haqqında protokol tərtib olunaraq toplanmış materiallara baxılması üçün Nizami rayon məhkəməsinə göndərilib. Məhkəmənin qərarı ilə həmin şəxs 10 gün müddətində inzibati həbslə təmbih edilib. Azyaşların valideynləri polis şöbəsinə dəvət olunaraq profilaktik söhbətlər aparıldıqdan sonra övladları onlara təhvil verilib.